Deməli, indi biz Çoban Dağı deyilən bir daşlı dağın yuxarı zirvəsindəyik. Buradan Samanlıq kəndi. Demək olar 95% görsənir. Kəndin baş kənd hissəsi, çay kənd hissəsi, qaryağda hissəsi görsənir. Görsənməyən bir iki belə ev var. O da aydın məsələdir, ərazi çox dağlıqdır. Deməli, kəndin şərq tərəfində, kəndin girəcək tərəfində başkent yerləşir. Kəndin qərb hissəsində qaryağlı yer deyilən ərazidir. Kəndin şimal hissəsində çaykent yerləşir. Kəndin morqlu kənd hissəsində, yəni cənub hissəsində də kəndin burda hissəsi yerləşir. Kəndin içindən çay axır. Həmin çay Şəmkirin Aran Tatarının aşağı hissəsində Kürçayla birləşir. Kəndin Narzan bulağı deyilən bulaq da var. Gözəl işməli sular var. Kənd qədim türk yurdu sayıla bilər. Kəndin orta hissəsində Qalaça deyilən xüsusi bir təpə var. Buradan çox aydın görsənir həmin təpənin deməli şərq hissəsi. Orada arxeoloji qazıntılar aparılmayıb, qədim küp qalıqları var idi. Biz uşaqlıqdan həmin təpənin yanında çox getmiş gəlmişik. Mən bilirəm o təpənin tarixi ilə bağlı. Hardasa Sontuş dövrünə aid orada kurgan tipli qəbirlər var idi. İndi baxımsızlıqdan həmin qəbirlərin əksəriyyəti busa demək olar ki, yox olub. Amma əraziyə baxan, bir balaca tarixi bilgisi olanından baxan kimi bilir ki, Qalaça deyilən, deməli, həmin ərazi kəndin qədim ərazilərindən biridir. Bu kənd uzun müddət yaşayış, burada yaşayış mövcud olub. Burada kəndi kifayət edir. Burada hal-hazırda onun izləri də var. Kənddə olan qədim türk yer adları, kənddə olan qədim o nəsillər bu ərazidən lap Gəncə xanlığının dövründən burada məskunlaşmanın və kəndin adının samanlıq olmasının adından bağlı kifayət qədər məlumat var. Bizim durduğumuz ərazi demək olar kəndin ən yüksək yerlərindən biridir, amma bununla da yüksək yerləri var. Gördüyümüz kəndin, deməli, kəndin bəri baş tərəfində. Deməli, kəndin bəri baş hissəsində, hardasa 33-34-də qədər kəndin bəri baş hissəsində ev var. Kəndin orta hissəsində 50-55 qədər təqribən ev var. Kəndin çay kənd hissəsi deyilir, 50-55 dənə də ev hardasa orada var. Qaryağlıda da bir 30-a yaxın ev var. Ümumi götürəndə təqribən hesablamalara görə bu kənddə hardasa 800-dən çox, 1000 nəfərə yaxın adam yaşayır. Ərazi çay boyuncadır. Kəndin qorşuluğunda Gədəbəyin Qoşablaq kəndi, Gədəbəy rayonunun deməli Morqlu kəndi yerləşir. Kəndin əraziləri Şəmkir rayonu Atabəy kəndindən də həmsərhəddir. Kəndin deməli kitabxanası, klubu, təzə məktəbi, iki məktəbi var. Biri lap təzə tikilib, hələ bu sentyabr ayında açılış olacaq. Ondan sonra kənddən Gənc istiqamətində hər gün avtobus işləyir, Bakıya avtobuslar işləyir. Müasir kənd sayıla bilər, elektron telefonlaşıb. Hər bir şəraiti var, hər şey qaydasındadır. Demək olar Gədəbəy rayonunun ən normal şəraiti olan kəndlərindən biri sayıla bilər. Kənddə böyük elmi potensial olub. Çoxlu bu kənddən akademiklər, professorlar, ziyalılar çıxıb. Hal-hazırda da təhsil buradan yaxşı səviyyədədir. Gədəbəyin ən yaxşı təhsili olan, məktəb sistemi olan kəndlərindən biri sayıla bilər. Onun göstəriciləri də var. Ondan sonra bizim durduğumuz ərazi də kəndin ən qədim ərazilərindən biridir. Kəndin adı, bu durduğumuz dağın adı Çoban Dağıdır. Yəqin ki, bu kənddə yaşayan köçəri maldar tayfaların adlandırdığı bir ərazidir. Yəqin el arasında da ona görə Çoban Dağı deyilir. Çünki Çoban Dağı adlı yerlər demək olar dağlıq rayonların hamısında var. Yəni, o cümlədən bizim rayonda, bizim kənddə də var. İndi biz yenə davam eləyəcəyik. Kəndin lap yuxarı hissəsində alt halkalı deyilən ərazidə çəkiliş olacaq.